sizinlə həmişə olduğu kimi bizik, mən The Dark NLP Academy proyektinin təsisçisi, həkim, psixoterapevt, yalan və bədən dili üzrə ekspert Elnay Rəhimov, Tambovski. Mən psixoloq, NLP təlimçisi Əyyub Nağıyev. Bugünkü mövzumuzda söhbət açacağıq ki, əgər kimsə sizin qarşınızda dayanıbsa, sizə qəzəb nümayiş elətdirirsə, xüsusilə sizi fiziki və yaxud da psixoloji olaraq idarə eləməyə, şiddət göstərməyə meyillidirsə, onun qəzəbini necə sakitləşdirmək olar, neytrallaşdırmaq olar. Lakin burada bir şeyi nəzərə almaq lazımdır ki, əgər həmin adam ciddi psixoloji, psixiatrik, nevroloji pozuntulardan əziyyət çəkirsə, təcrübəli olmayan, peşəkar olmayan insan belə insanları bu şəkildə sakitləşdirməyə çalışmamalıdır. Çünki tərs reaksiyada ala bilərlər. Bu durumda peşəkarlar işin içinə girməlidir. Birinci halda siz həmin insana təəccüblə baxırsınız bir müddət və ondan sonra deyirsiniz, sənin nə olub, nə baş verib. Bu halda baxmağınız həmin insanın proqramını sındırmış olur və bir şey də unutmayın ki, uzun müddətli həmin insana baxmağınız doğru deyil. Çünki bir müddətdən sonra anlayacaq ki, siz və yaxud da sizi günahlandıracaq ki, siz aktorluq edirsiniz və yaxud da yalan danışırsınız. Yəni, bu təəccüb durumu uzun müddət davam eləyəndə o fikirləşəcək ki, siz artist deyilirsiniz, güya bilmirsiniz ki, söhbət nədən gedir. Ona görə o ki, proses baş verdi, təəccübləndiniz, avtomatik ikinci addıma keçid edirsiniz. Bu isə fiziologiyadır. Fiziologiya nə deməkdir? Yəni, burada qısa əgər danışsaq, ətraf mühitin orqanizmdə baş verən təsirini xarakteriz edir. Məsələn, otaq ola bilər ki, isti olsun və yaxud da otaq ola bilər ki, soyuq olsun və yaxud da heç olmasın. Sadəcə belə bir söz atırsınız ortaya. Aa, otaq soyuqdur, soyuqdan dondum, otaq istidir, havam çatmır. Yəni, diqqətinizi fiziologiyaya yönləndirirsiniz. Daha doğrusu, onun diqqətini fiziologiyaya yönləndirirsiniz. Üçüncü mərhələdə isə siz sadəcə olaraq həmin yerdən kənara çəkilirsiniz. Çünki siz ümumiyyətlə qarşıda olduğunuz zaman onun hədəfində olursunuz və onun hədəfində siz belə deyək də sanki böyük bir hədəf kimi görsənirsiniz. Ona görə də ətrafa çəkiləndə artıq siz hədəfdə olmuşsunuz, qarşıda olan hər hansı bir nəsinə hədəfdə olur. Yəni, onu qeyd eləmək istəyirəm ki, qəzəbli insanda adətən binokulyar görmə mövcud olur. Yəni, yalnız və yalnız hədəfi görür, qalan demək olar ki, heç bir aspekt görünmür. Elə ona görə də ən böyük cinayətlər, ən böyük səhvliklər məhz insanın qəzəbli olduğu zamanı baş verir. Ona görə də bütün ədəbiyyatlarda, bütün psixologiyada qəzəbi necə idarə eləmək lazımdır, daha çox onlardan danışılır. Hətta qorxudan da daha çox, daha çətin qəzəb idarə olunur. Çünki orada enerji həddindən artıq nədir? Yüksəkdir. Və nəhayət, sonuncu mərhələ nə olmalıdır? Deyək ki, həmkarım da dediyin kimi hədəfdən ki çəkildiniz, onu hər hansı bir davranışa yönləndirməlisiniz. Çünki qəzəbli olan bir insan hər hansı bir konkret davranışı yerinə yetirməyə meyillidir. Yəni, mərhələli davranışdan söhbət getmir, planlı davranışdan söhbət getmir. Konkret bir xırda, asant, lakin necə deyilər, dəqiq davranışı, yəni onun anlayışıca dəqiq davranış, yəni o deməkdir ki, yerinə yetirdiyi düz davranış olacaq. Onun anlayışıca dəqiq davranışı yerinə yetirməyə meyillidir. Elə ki, hədəf ki, boş qaldı, həmin adama deyirsən ki, qarşısında məsəl üçün divar var, deyirsən, get bir divara bir şillə vur və yaxud da qarşısında yastıq var, bir get yastığa bir təpik vur, məsələ. Hansı ki, onun o enerjisini oraya doğru inirsən, yönləndirirsən, istiqamətləndirirsən. Bunlar nəyə görə belə olur? Ətraflı şəkildə bu və buna oxşar metodikalar bizim The Dark NLP Akademi çərçivəsində keçirdiyimiz təlimlərdə olacaq və o təlimlərə sizi gözləyirik. Diqqətinizə görə minnətdaram.